azadlığı üçün öz hərbi xidmətində olan, öz hərbi vəzifə borçlarını yerinə yetirən bütün oğullarımıza Allahdan can sağlığı arzulayıram. Sizlə bərabər şəhidlərimizə rəhmət diləyək. Onların ruhları şad olsun deyək. Yəni indiyə nəcən, bu günə qədər torpaqlarımızın bütövlüyü yolunda canını bizə fəda eləmiş bütün şəhidlərimizə Allahdan rəhmət eləyik deyək. Onların ruhu bizim üçün həmsə müqəddəsdir. Bizim qibləgahımızdır, bizim ant yerimizdir. Mən yenə deyirəm, şəhidlərimizin bir altı tərəfdir. Sözlü yarada birlik yerlə göy arasında müharibə olmasa, biz Allahdan arzu eləyək ki, bu qara buludlar, ölkəmizi sarıyan bu bəla, bu müsibən bizdən uzaqlaşsın, tamamilə uzaqlaşsın. Biz yenə cəbhədə, yenə vuruşda olmayalım.